Bugünə dək Kürdəmir rayonunda 68.929 nəfər tibbi müayinədən keçib. Onlardan 1330 nəfəri ambulator, 172 stasionar müalicə cəlb olunub. 73 nəfər Bakı şəhərində fəaliyyət göstərən klinikalara göndərilib. Kürdəmir rayon mərkəzi xəstəxanasının poliklinikası Muradxanlı və Mollakənddə daxil olmaqla 10 yaşayış sahəsində isə tibbi müayinələr davam etdirilir. Ümumilikdə isə bunlardan 23.660 nəfər 18 yaşına qədər uşaqlardır. Digərləri isə yaşlı qrupa məxsusdur. Dispanserizasiya davam etdirilir.